Bakı prosesi davam edir. Ölkəmizin paytaxtı Prezident İlham Əliyev tərəfindən 2008-ci ildə irəli sürülmüş mədəniyyətlərarası dialoqa dair Bakı prosesinin tərkib hissəsi olan sülh və qlobal təhlükəsizlik naminə dialoq, əməkdaşlıq və qarşılıqlı əlaqə mövzusunda 6-cı Ümumdünya mədəniyyətlərarası dialoq forumuna ev sahibliyi edir. Birinci ildən keçirilən forumun əsas məqsədi mədəniyyətlərarası əməkdaşlıq və dialoqun təşviqi üçün mühüm beynəlxalq platforma kimi Bakı prosesinin rolunu möhkəmləndirməkdir. Bu vaxtadək forma 10 mindən çox iştirakçı, hökumət rəsmiləri, beynəlxalq təşkilatlar, qeyri-hökumət təşkilatları, elmi tədqiqat müəssisələrinin nümayəndələri və s. qatılıb. Bu dəfə də istisna deyil. Bu dəfə Bakıya dünyanın müxtəlif ölkələrindən ümumilikdə 700 ədək mötəbər qonaq təşrif buyurub. 100-dən çox ölkəni təmsil edən iştirakçılar arasında nazirlərlə yanaşı 60-a yaxın ölkənin mədəniyyət nazirliklərinin 28 beynəlxalq təşkilatının nümayəndələri var. Yüksək səviyyəli dövlət xadimləri, parlament rəhbərləri, dini liderlər, alimlər, jurnalistlər və müxtəlif etnik, dil və mədəni qrupa daxil olan şəxslərdən ibarət iştirakçılar dialoq vasitəsilə sülh və qlobal təhlükəsizliyə doğru irəliləyişə nail olmaq üçün bir araya gəliblər. Forum BMT-nin Sivilizasiyalararası Alyansı, Təhsil, Elm və Mədəniyyət Təşkilatı, İslam Dünyası, Təhsil, Elm və Mədəniyyət Təşkilatı və BMT-nin Ümumdünya Turizm Təşkilatının birgə tərəfdaşlığı ilə keçirilir.